Salam dəyərli tələbələr, hər birinizi xoş gördük. Bu gün sizlerle birlikdə Genetika dərs 2 videosuna baxacağıq. Keçən dərsimizdə genetikanın ilkin anlayışları haqqında məlumat vermişdik. Gəlin bu dərs videosunda hansı anlayışlara baxacağımıza nəzər salaq. Bugünkü dərs videomuzda Mendel'in 1-ci qanunu, yəni birinci nəslə də hibridlərin eyni şəkillik qanunu haqqında məlumat alacağıq. Belə ki, Mendel'in 3 qanunu vardır. Mendel genetikanın ata hesabına bölünür. Bunun səbəbi isə Mendel'in genetikanı ilkin və ümumi olaraq öyrənməsi ilə əlaqədardır. Belə ki, dəyərli tələbələr, Mendel genetikə özünə bir sıra tədqiqat işləri aparmış və bu tədqiqat işlərini aparan zamanda noxud bitkisindən istifadə etmişdir. Bəs nə üçün noxud bitkisi? Bunun səbəbi isə noxud bitkisi öz-özünə tozlanır, asan çoxalır tezinc şəf edir və qısa müddət ərzində çoxlu nəsil verir. Yəni dəyərli tələbələr bunu mütləq şəkildə yadınızda saxlayın ki, nə üçün Mendel noxud bitkisini seçmişdir. Və əziz tələbələr, Mendel noxud bitkisi üzərində bir sıra tədqiqat işləri aparmışdır. Bəs görəsən bu tədqiqat işlərinə hansılar aid idi? Mendel noxud bitkisinin bir əlamətinin alternativ cütü üzrə təcrübə aparmışdır. Yəni monohibr çarpazlaşma aparmışdır. Başqılısəmono hibrid çarpazlaşma nədir və bir əlamətin alternativ cütü deyəndə nə nəzərdə tutulur? Bəlkə keçən dərs videosunda əlamət və alternativ cütlər haqqında ətraflı danışmışam. Siz həmin videoya daxil olaraq bu haqqda ətraflı məlumat əldə edə bilərsiniz. Gəlin indi qısa bir təkrər edək. Deməli, əziz tələbələr, əlamət canlı orqanizmləri bir-birindən fərqləndirən xüsusiyyətlərdir. Məsəl üçün, rəng əlaməti, form əlaməti, ölçə əlaməti və s. Misal olaraq Mavi gözlü insan ilə yaşıl gözlü insan bir-birinə nə ilə fərqlənir? Gözlərinin rənginə görə, yəni rəng alamətinə görə. Həmçinin Qvırcıq saçlı insan ilə düz saçlı insanda bir-birilərinin saçlarının formasına görə fərqlənirlər. Baxın, forma əlamətinə görə fərqlənmiş oldular. Yəni əlamət canlı orqanizmləri bir-birindən fərqləndirən xüsusiyyətlərdir. Və əlamətin də alternativ cütləri olur ki, məsəl üçün rəng əlamətinin alternativ cütlərinə misal olaraq yaşıl və sarı deyə bilərik. Məsələn, forma əlamətinin alternativ cütlərinə misal olaraq deyə bilərik qvırcıq saç, məsəl üçün saçın forma əlamətinə deyə bilərik qvırcıq saç, düz saç və ya hətam və ya hırışıq və s. demək mümkündür. Yəni bilək ki, əlamət nədir? Alternativ cüt nədir? Və biz az öncə dedik ki, Mendel monohibr çarpazlaşma aparmışdır. Bəs monohibr çarpazlaşma nədir? Əziz tələbələr, monohibr çarpazlaşma bir əlamətin alternativ cütünə görə fərqlənən valideyn formalarının çarpazlaşmasıdır. Baxın gör nə deyir? Bir əlamətin alternativ cütünə görə bir əlamət, məsələn, rəng əlaməti, alternativ cütü sarı və yaşıl və yaxud da bir əlamət deyək, form əlaməti, alternativ cütü olsun hamar və qırıışıq. Deməli, Mendel bir əlamətin alternativ cütünə görə təcrübə aparmışdır və bu da nə adlanmışdır? Monohibrid çarpazlaşma adlanmışdır. Hazırda tələbilər Mendel yüzlərlə təcrübə aparmışdır. Məsələn, təcrübə 1-də əlamət olaraq rəng əlamətini götürmüşdür. Məsələn, rəng əlamətində alternativ cito olaraq yaşıl və sarı rəngi götürmüşdür. 2-ci təcrübəsində əlamət olaraq formanı götürmüşdür və formanın da alternativ cito olan hamar və qırıq formalardan istifadə etmişdir. Məsələn, üçün, 3-cü təcrübəsində çiçəyin rəngini götürmüşdür ağ və qırmızı rəngli çiçəkləri çarpazlaşdırmışdır. Yəni monohibrid çarpazlaşma aparmışdır. Deməli monohibrid çarpazlaşmada nə olur? Bir əlamət götürülür. Yəni ya rəng əlaməti olur, ya form əlaməti olur, ya da ki, məsəl üçün çiçəyin rəngi olur. Və bunun kimi yüzlərlə ilə, yüzlərlə ilə əlamət götürmüşdür, lakin hər təcrübədə bir əlamətə üstünlük vermişdir. Yəni bir əlamət üzrə aparmışdır. Yəni rəng əlamətini götürəndə onunla birlikdə form əlamətini də götürməmişdir. Yəni sırf bir əlamət üzrə təcrübələrini aparmışdır və bu təndən adlanmışdır. Monohibit çarpazlaşma adlanmışdır, dəyərli tələbələr və Mendel belə-belə yüzlərlə təcrübə aparmışdır. Əziz tələbələr, Mendel təcrübə üçün noqut bitkisinin sarı və yaşıl əlamətini götürmüşdür və bunu da mütləq şəkildə yadınızda saxlayın ki, bu testlərdə də düşür. Mendel təcrübəsinə aparan zaman, birinci təcrübəsinə aparan zaman ki, hansı təcrübədir ki, onun adına biz deyirik ki, eyni şəkillik qanunu, Mendel'in birinci qanunu. Həmin təcrübədə Mendel noxud bitkilərini çarpaz tozlandırmışdır. Bunu mütləq yadınızda saxlayın. Mendel'in birinci qanununda Mendel noxud bitkilərini çarpaz tozlandırmışdır. Bəs deyəcəksiniz ki, mən niyə bunu xüsusi olaraq vurğulayıram? Çünki əziz tələbələr, biz dərsin əvvəlində qeyd etdik ki, Noxud bitkisə öz-özünə tozlanan bitkidir. Lakin Mendel noxud bitkisini çarpaz tozlandırmışdır. Gəl indi görək öz-özünə tozlanma nədir və çarpaz tozlanma nədir. Əziz tələbələr, öz-özünə tozlanma deyəndə eyni bir çiçəyin içərisindəki erkəkciyin tozcuğunun həmin çiçəyin yumurtalığına düşməsi prosesi öz-özünə tozlanma adlanır. Baxın dəyərli tələbələr, burada bir çiçəkdir. Baxın, tərifdə nə deyilir? eyni çiçəyin içərisindəki. Baxın əziz tələbələr, burada bir çiçək var, eyni bir çiçək var. Və nədir? Erkəkliyin, eyni bir çiçəyin erkəkliyinin tozcuğu, baxın, burada bir erkəkçi var, eyni bir çiçəyin erkəkçidir. Gəlin bunu məri rəngini dəyişəm. Baxın əziz tələbələr. Bir çiçəyin erkəkliyi həmin çiçəyin yumurtalığını tozlandırır. Yəni bunun tozcuğu gəlir düşür həmin çiçəyin elə içərisindəki yumurtalığa. Və bu da nə adlanmış olub? Öz-özünə tozlanma adlanmış olur. Bəs görsən çarpaz tozlanma nədir? Əziz tələbələr, çarpaz tozlanmada isə bir çiçəyin tozcuğu digər çiçəyin ağızcığına düşür. Baxın əziz tələbələr. Artıq burada iki çiçək var. Bu birinci çiçəyətdir, bu da ikinci çiçəyətdir. Bu çiçəyin erkəkciyindəki tozcuq gəlir, düşür, hara baxın düşdü, gəldi digər çiçəyinin yumurtalığına. Və bu da nə adlanmış oldu? Bu da adlanmış oldu çarpaz tozlanma. Və noxud bitkisi öz-özünə tozlanan bitki idi, lakin Mendel birinci təcrübəsini aparan zaman noxud bitkisini çarpaz tozlandırmışdır. Deməli, dəyərli tələbələr, Mendel əlamət olaraq rəng əlamətini götürdü. Alternativ cütü olaraq da sarı və yaşıl rəngli nöqtələrdən istifadə edərək, deməli, tədqiqat işləri, təcrübələr aparmağa başladı və dəyərli tələbələr, mən keçən dərsimizdə sizə bu haqqda danışmışdım. Qeyd etmişdim ki, Organizimlərdə bütün genlər, bütün əlamətlər hamısı xromosomların üzərində yerləşmiş olur. Baxın, əziz tələbələr, burada homoloji xromosomlar yerləşmişdir. Qırmızı xətlərə lokuslar verilmişdir. Lokus nədir? Lokus genin xromosom üzərində yerləşdiyi yerdir. Əlamət olaraq rəng əlaməti verilmişdir və rəng əlaməti də A hərfi ilə işarə olunmuşdur. Yəni əlamətlər, genlər hamısı xromosomların üzərində yerləşmiş olurlar. İstəy yaşıl rəngli noxud bitkisi olsun, istəyisə də ki sarı rəngli noxud bitkisi olsun. Bunların hər birinin özlərinin ayrı-ayrılıqda xromosomları vardır, xromosom dəstləri vardır. Baxın dəyərli tələbələr, bu sarı rəngli noxud bitkisinin homoloji xromosomlarıdır və burada baxın əz tələbə kromosomların üzərində sarı rəngi aləməti verilmişdir və sarı rəngi aləməti dominant olduğuna görə böyük A hərfi ilə göstərilmişdir. Və dəyərli tələbələr, bu da yaşıl noxud bitkisinin xromosomlarıdır və burada xromosomların üzərində yaşıl rəngi aləməti yerləşmişdir və yaşıl rəngi aləməti də resessiv olduğuna görə kiçik a hərfi ilə qeyd olunmuşdur. Yəni əziz tələbələr, yaşıl noxud bitkisinin yaşıl rəngli olması Onun xromosomlarında olan yaşıl rəng geni vasitəsilədir. Bəli, düz deyilsiniz. Yaşıl rəngli olmasının səbəbi bitkinin xloroplastdır. Plastidin bir növü olan xloroplast plastididir. Bilirik ki, xloroplast plastidi bitkiyə yaşıl rəng verir. Orası elədir. Lakin bu bitkinin əmələ gələcək fərdin, yəni bu yaş bitkinin yaşıl rəngli olmasını təyin edən isə buradakı olan xromosomlardır. Yəni buradakı olan xromosom deyir ki, əgər məndə yaşıl rəng əlaməti vardırsa, o zaman səndə yaşıl rəngli xloroplast olacaq və sən yaşıl rəngdə olacaqsan. Lakin baxın, bu sarı rəngli noxud bitkisində yaşıl rəng əlaməti olmadığına görə, sarı rəng əlaməti olduğuna görə burada xloroplast plastidi yoxdur. Ona görə də o sarı rəngli olmuşdur. Yəni Bəli, dəyərli tələbələr, bitkilərə rəng verən plastidlərdir. Yəni xloroplastlardır, xromoplastlardır, antosiyanlardır, ksantofildir, karotindir. Bəli, burası elədir. Lakin fərdin əmələ gələcək fərdin hansı rəngdə olması, hansı formada olması onun çərisindəki onun nüvəsindəki xromosomlardakı genlər vasitəsilə təyin olunmuş oldu. Digər tələbələr, mən sizə bir azdan bunun haqqında danışacağam. Ona görə bu haqqında biraz məlumat verdim. Deməli necə oldu? Sarı rəng əlaməti oldu. Dominant böyə hərfi ilə şərh olundu. Yaşıl rəng əlaməti oldu, oldu resiv və kiçik a hərfi ilə işarə olunmuş oldu. Deməli, əziz tələbələr, Mendel yaşıl rəngli noxud bitkisi ilə sarı rəngli noxud bitkisini bir-birlə çarpazlaşdırmışdır. Burada çarpazlaşmanın sxemi göstərilmişdir. Baxın dəyərli tələbələr. Erkək fərd olaraq sarı rəngli noxud bitkisindən, dişi fərd olaraq yaşıl rəngli noxud bitkisindən istifadə olunmuş və çarpazlaşma aparılmışdır və bunların da hər ikisi bəyin formalarıdır. Baxın P hərfi -E ilə işarə olunmuşdur, yəni parental, bəyin deməkdir və çarpazlaşmanın nəticəsində Sarı rəngli noxud bitkisəmələ gəlmişdir. Əziz tələbələr, siz valideyn formalarına baxsağız görə bilərsiniz ki, valideyn formalardakı əlamətlər iki hərflə göstərilmişdir. Lakin qametlər isə bir hərflə göstərilmişdir. Bəli, deyə bilərsiniz ki, böyük hərfinin göstərilməyinin səbəbi odur ki, B dominant əlamətdir, bu isə resessiv əlamətdir. Bəs görəsən nə üçün valideyn fərdlərdə əlamətlər kərflə, lakin qametlərdə bir hərflə göstərilir? Dəyərli tələbələr, az öncü biz xromosomlar haqqında danışmışdıq və qeyd etmişdik ki, istər yaşıl rəngli noxud bitkisə olsun, istərsə də ki sarı rəngli noxud bitkisə olsun, hər birinin özlərinin xromosom dəstləri vardır və əziz tələbələr, noxud bitkisinin xromosom dəsti 14-ə -də bərabərdir. Yəni 2n diploid xromosom dəsti noxud bitkisində 14-ə bərabərdir. Və əziz tələbələr, az öncə vurğuladıq ki, noxud bitkisində Homologik xromosomlar vardır. Baxın dəyərli tələbələr. Və homologik xromosomların da hər birinin üzərində genlər vardır. Məsələn burada bir gen var, burada bir gen var. Yəni təsəvvür etdik ki, bu sarı rəngli noxud bitkisinin xromosomlarıdır və burada əlamətlər yerləşmişdir. Burada deməli sarı rəng əlaməti, burada sarı rəng əlaməti yerləşmişdir. Həmçinin baxın bu da yaşıl rəngli noxud bitkisinin deməli kromosomlar olsun. Gəlin bunda rəngin təyin edək. Baxın bu da yaşıl rəngli noxud bitkisidir. Burada da həmçinin əlamətlər vardır. Bu da kiçik A hərfləri ilə işarə olunmuş olsun. Əziz tələbələr, bunu yadınızda saxlayın ki, diploid orqanizmin, yəni 2n xromosom dəstinə malik olan orqanizmin gametləri həmişə n olur. Bəs deyə bilərsiniz ki, 2n Nə deməkdir? Diploid nə deməkdir? Dəyərlü tələbələr, bəzən uşaqlar bunu tärcih salırlar. Elə düşünürlər ki 2n o deməkdir ki bu orqanizmdə 2 ədəd xromosom var. Lakin bu yanlış bir anlayışdır. 2n o deməkdir ki bu orqanizmdə bir-birinə homoloq olan 2 dənə xromosom vardır. Yəni 2n-in mənası bu deməkdir. Bildiyimiz kimi, xromosomlar harda yerləşir? Xromosomlar nüvənin içərisində yerləşir. Bu təsvir edək ki, bizim nüvəmizdir və nüvənin də çəhəsində nə olmuş olur? Xromosomlar olmuş olur. Ola bilər ki, məsələn, gəlin noxud bitkisinin üzərindəsə göstərmiş olum. Dedik, noxud bitkisinin xromosom dəsti neçəyə bərabərdir? Noxud bitkisinin xromosom dəsti 14-ə bərabərdir. Mən sizə belə bir sual verim. Sizcə noxud bitkisindəki xromosomların Ümumi sayım 14-ə bərabərdir. Yəni noxud bitkisində maksimum 14 dənə xromosom var? Xeyr, dəyərli tələbələr. Noxud bitkisinin xromosom dəsti 14 o deməkdir ki, yəni noxud bitkisini təşkil edən, baxın təsvirən bu noxud bitkisidir və noxud bitkisində yüzlərlə hüceyrə var. Baxın, milyonlarla hüceyrə var və bunun hər bir hüceyrəsində, hər bir nüvərin içərisində 14 dənə xromosom var deməkdir. Yəni tutaq ki, deyirik ki, insanın xromosom dəsti 46-ya bərabərdir. Elə deyilmi? Bu demək deyil ki, insanda cəmi 46 dənə xromosom var. Bu o, o deməkdir ki, insanın hər bir hüceyrəsindəki hər bir nüvənin içərisində 46 ədəd xromosom var deməkdir. Yəni insanda Nə qədər hüceyrə varsa, həmin hüceyrə, baxın, həmin hüceyrə vuraq 46 qədər də xromosom var. Yəni təsəvvür ki, deyirik ki, noxud bitkisinin 14 dənə xromosom dəsti də 14-ə -də bərabərdir. Bu o deməkdir ki, noxud bitkisinin hər bir hüceyrəsinin, hər bir nüvəsində, yəni 14 dənə xromosom vardır. Tutaq ki, noxud bitkisində məsəl üçün 100 dənə hüceyrə varsa, 100 vurax 14 dənə o da neçə eləyir? 1400. Yəni 1400 dənə xromosom var. Və ya xodda tutaq ki, insanda 1000 dənə hüceyrə varsa, təbii ki insanda 1000 dənə hüceyrə yoxdur. Deməli, 1000 vurax məsəl üçün 1000 götürdüm. 46 dənə də xromosom var deməkdir yan yəni, tələbələr bunu mütləq yadınızda saxlayın. Əgər deyiləndə ki, falan orqanizmin xromosom dəsti falan qədərdir. O deməkdir ki, onda maksimum, yəni tutaq ki, noxud bitkisidir, onda xromosom dəsti 14-dür. Bu o deməkdir ki, onda 14 cə dənə xromosom var. Yəni bu o deməkdir ki, noxud bitkisinin hər bir hüceyrəsində bir nüvənin içərisində 14 dənə xromosom var. Təbii ki, noxud bitkisində bir dənə hüceyrə yoxdursa, sonsuz sayda hüceyrə var. Və hər hüceyrənin də içərisində 14 dənə xromosom var deməkdir. Artıq biz bildik ki, xromosom dəsti deyəndə nə nəzərdə tutulur. Bir də 2n, yəni diploid, triploid, tetraploid kimi anlayışlar var. Bəs bu nə deməkdir, əziz tələbələr? Bu o deməkdir ki, hər bir orqanizmin hüceyrəsində, baxın, bu təsəvvür hüceyrədir və həmin hüceyrənin nüvəsində bir-birinin homoloğu olan neçə dənə xromosom var? Tutaq ki 2. 2 nə deməkdir ki? Bu orqanizmində bir-birinə homoloq olan 2 dənə deməli xromosom var. Ola bilər ki bu orqanizmin xromosom dəsti, məsələn bu tutaq ki noxud bitkisidir. Və dedik xromosom dəsti 14-ə bərabərdir. Elə deyilmi? Xromosom dəstinin 14-ə bərabər olması nə deməkdir? Xromosom dəstin 14-ə -də bərabər olması o deməkdir ki, bu hüceyrənin 14 dənə xromosomu var. Baxın, təsəvvür edək 1, 2, 3, yəni indi 14 dənə çəkə bilməyəcəm. Təsəvvür edək ki, bunun çərilsində 14 dənə xromosom var. Çünki dedik xromosom dəstin 14 olmanı nə demək oldu? Yəni bu orqanizmin bir hüceyrəsində 14 dənə xromosom var. Və 2n də o deməkdir ki, bu ki 14 dənə xromosom var, Bu 14 dənə xromosomu təşkil edən xromosomlar bir-birinə homoloqdur, bir-birinin eynisidir. 14-ün yarısı neçədir? 7. 7-nin 7-yə. Yəni 7 dənə xromosom, 7 dənə xromosomun eynisidir, bərabərdir, homoloqdur. Yəni dəyərli tələbələr, 2n, yəni diploid, triploid, tetraploid, yəni bu kimi siz Addetlər görsəs bu o deməkdir ki, hüceyrənin içərisində bir-birinə homoloq olan xromosomlar var. Yəni 3n, yəni triploid o deməkdir ki, bu orqanizmin hüceyrəsində bir-birinə homoloq olan 3 dənə xromosom var. Tetraploid o deməkdir ki, bu orqanizmin hüceyrəsində bir-birinə homoloq olan 4 dənə xromosom var. Təsəvvür edək ki, məsəl üçün noxud bitkisi tetraploid bir orqanizmdir, məsəl üçün kromosom dəsti də olsun, məsəl üçün deyirəm. Belə deyil təbii ki, 16-dır. Bu nə deməkdir? Bu o deməkdir ki bu orqanizmin təsəvvürəki nüvəsidir artıq. Heç hüceyrəni də çəkmədim. 16 dənədən, 16 hüceyrədən 4 dənə baxın, 4 4 bunlar 16-dan çəkəcəm indi. Baxın. Bu geldi deməli, yeni kromosomlar sizə çəkmiş olum. Yəni tetraploid o deməkdir. 4-ün o deməkdir ki, tutaq ki, noxud bitkisində 16 dənə xromosom varsa, yəni xromosom dəsti 16-ya bərabərdir, daha doğrusu. O deməkdir ki, noxud bitkisinin hər bir hüceyrəsindəki nüvədəki 16 dənə xromosomdan dördü bir-birinin homologudur. Yəni dördü bir-birinə nəyinsidir, dördü bir-birinə nəyinsidir. 4-ü 1-ə bir nəcisdir və 4-də 1-birninəncidir. Yəni dəyərli tələbələr, bunu mütləq şəkildə yadınızda saxlayın ki, tetraploid nədir, diploid nədir, e, həmçinin xromosom dəstinə deməkdir. Yəni xromosom dəsti o demək oldu ki, orqanizmin hər bir hüceyrəsində, hər bir nüvəsində bu qədər xromosom var deməkdir. Həmçinin diploid preploid nə demək oldu? O demək oldu ki, həmin hüceyrədə bir-birinə homoloq olan nə qədər xromosom var, o demək oldu. Yəni bunu da müttəq şəkildə yadınızda saxlayın dəyərli tələbələr. Mən bunun haqqında sizə ətraflı video çəkəcəm inşallah. Yəni bunu yadınıza saxlayın. Gələk indi bizim mövzumuza və əziz tələbələr, biz dedik ki, burada validim fərdlərdə nə var idi? Əlamətlər kərf ilə işarə olunmuşdu. Lakin gametlərdə bir hərfin işarə olunmuşdu. Bunun səbəbi də oydu ki, valideyn fərdlər diploid xromosom dəstinə malik idi, 2n idi, yəni, lakin gametləri haploid idi. Gametində haploid olması siz miyoz bölmə prosesindən bilirsiniz. Bilirsiniz ki, gametlərin əmələ gəlməsi miyoz bölmə vasitəsilə olur və miyoz bölmədə də xromosomların sayı azalmış olur. Bu da diploid orqanizmidir. Məhz bu səbəbdəndir onun Gametləri haploid olmuş oldu. Və əziz tələbələr, yadınızda saxlayın ki diploid olan orqanizmin, yəni diploid olan fərdin, valideyn formanın gametləri həmişə haploid olmuş olur. Bunu mütləq şəkildə yadınızda saxlayın. Əgər orqanizm, əgər orqanizm tetraploid olmuş olsaydı, o zaman onun gametləri onun yarısı olmuş olardı. Və dəyərli tələbələr. Burada gametlər validin fərdlərin yarı xromosomuna sahib olduqlarına görə baxın validin forma 2n idi, lakin gametlər n olduqlarına görə buradakı əlamətlərdən gəlin buranı mən izah edim sizə göstərmiş olum. Tutaq ki, burada validin formalarda baxın, bu sarı noxud bitkisidir. 2 dənə əlamət var idi. Lakin Artıq gamet haploid xromosom dəstinə malik olduğuna, yəni bu xromosomlardan, homoloji xromosomlardan biri düşdüyünə görə onlarda əlamətdən biri olmuş olur. Məs bu səbəbdən də gamet bir hərflə işarə olunmuş oldu. Yəni dəyilə bilər, bunu da demək istədim ki, yadınızda qalsın. Deməli necə oldu Mendel çarpazlaşma parda yaşıl noqut bitkisi ilə sarı noqut bitkisi arasında və gördü ki, nəslədə deməli alınan hibrid nə rəngi olmuş oldu? Sarı rəngli olmuş oldu və o gördü ki, bu əmələ gələn fərd dominant fərdin dominant valdeynin xüsusiyyətlərini daşıdı və o həmin bu prosesi Mendel birinci nəslə də hibridlərin eyni şəkilliyi adlandı. Birinci nəslə hibridlərin eyni şəkilliyi nədir? Yaranan hibridin, əmələ gələn hibridin dominant fərdə bəzəməsi nə adlandı? Adlandı birinci nəslə hibridlərin eyni şəkilliyi. Təlimətəyə tələbələr, izahım bu qədər. Ümid edirəm ki, izahım hər biriniz üçün aydın olmuşdur. Hər hansı bir sualınız olarsa, rəylər bölməsində fikirlərinizi bildirməyi, suallarınızı bildirməyi unutmayın. İnşallah, dərs videosunun davamı tezliklə sizinlə paylaşılacaq. Sağolun, sağlamat qalın.